Salam değerli SNTV izleyicileri, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Sahil Babayev deyib ki, 190 manat isteyenler geçsinler, 250 manata işlesinler. Sahil Babayev, üzümü sənə tuturam. Sən oturmuşsan milyardların başında. Sən özün niyə gedib 250 manata işləmirsən? Niyə görə sənin əmək haqqı 250 manat deyil? Bir ayda Azərbaycan vətəndaşı 250 manata işləyə bilərmi? Onun yol xərci, yəni nəqliyyat pulu elə azı gəlib 150 manata oturur. Bəs necə olur ki, siz vətəndaşa 250 manat verirsiniz və 190 manat da ayırmışdınız? Niyə Azərbaycan xalqı o 190 manatı görmədi? Görən ancaq sizin ətrafınız oldu. Siz Azərbaycan xalqını bugünləri oynadırsınız. Azərbaycan xalqını yumuşaq desək ələ salırsınız. Amma ələ salınmalı insanlar elə özünüzsünüz. Oturmuşsunuz Azərbaycan xalqının pullarını mənimsəyirsiniz. Sənin neçə nənə villan var Azərbaycanda və Avropada nə qədər sənin mülklərin var Sahil Babayev? Sənin şərəfin, qeyrətin, namusun yoxdurmu? Sən niyə Azərbaycan xalqını bu qədər aşağılayırsan? Səni qınamıram, çünki İlham Əliyevdən belə təlimat almışsan. Əziz Azərbaycanlılar, bu Sahil Babayev kimi insanlar, məmurlar çoxdur Azərbaycanda. Azərbaycan xalqına deyir ki, gedin 250 manatı işləyin. Amma özlərinin əmək haqqısı 3000-dən 5000-dən başlayır və hələ ölkənin pullarını talan olunmasını demirəm. Bunlar Azərbaycan xalqına, belə deyim də, ləkədirlər. Azərbaycan xalqına xəyanət ediblər və demokratik Azərbaycanda qanunlar qarşısında hər biri cavab verəcəklər bunların. Nə qədər ölkəni talan ediblər, nə qədər xalqı əziblər, tapdalayıblar. Əziz Azərbaycanlılar, səsiniz gəlsin. Biz nə qədər sustuqca, bunlar o qədər üstünə qoyurlar. Ona görə səsiniz gəlsin ki, bunların səsini batırasınız.